Rusiyanın Ulyanovsk şəhərində səfərbərliklə orduya çağrılan və Ukraynaya göndərilməyə hazırlaşan çağırışçılar etiraza qalxıb. Bu barədə Baza Telegram kanalı məlumat yayıb. Gecə saatlarında kazarmanın qarşısında toplaşaraq onlara vəd olunan ödənişi tələb edən çağırışçıları sakitləşdirmək üçün hadisə yerinə Milli Qvardiya və polis əməkdaşları gəlib. Məlumata görə zabitlər çağırışçılara vəd olunan pulun ödəniləcəyinə söz verib.